Mətləbuna sələmək üçün salam aləkəm. 26 çarxı 2023-ci il təşkilində axı satılan yerə bu maşınımız, damazımız satıldı. 2021-ci ildə işləb çıxanılan metalanmən əsası var. Maşınımız daq buna 98 milyon son buna Karakalpaqstan Respublikası Birliniyə getirdi. Hala bu. Ayrıca görün ya, şübələrin vəzifəsi. Gələrə satıbət tam, cügür yazırsınız bunlar. 2021-ci ildə işləb çıxanılan imşaq balon, metan həmmən əsası bu maşınımızın. Bu da xalası yine maşınlarımız köp. Gələ verəsən, bu şübür hafta sazaq zibətdəm. İndi taza çıxan seyidlərimizdən gəldi yine. Bu oldu, tamam. Gələ verəsən, bu şübür hafta sazaq zibətdəm. Bu şübür hafta sazaq zibətdəm. Faydası var, zərəli yoxu da xalası.